Muhammed sallallahu aleyhi ve sellem Allah'ın Resulü olduğunu deyirsən, bunun mənası nədir? Birinci sevgidir. Yəni Muhammed Resulü Allah'ı qəbul edirsə, şahid edirsən, sən onu bütün hər bir şeydən çox sevməlisən. Hətta özündən də, valideynlərindən də, övladlarından da və bütün məxluqatın hamısından çox sevməlisən. İkinci, itayət məsələsi. Peyğəmbər sallallahu aleyhi ve sellem bütün əmirlərinə itayət etməlisən. Üçüncüsü isə bütün qadağan etdiklərindən nə edəmsə çəkinməlisən. Dördüncüsü isə istər keçmişə dair xəbərlər olsun, istər gələcəyə dair xəbərləri olsun və yaxud da ki, həmən zamana dair olan xəbərlər olsun. Peyğəmbər sallallahu aleyhi ve sellem xəbər verdiyi qeybə dair xəbərləri nə edəməlisən? Mütləq təsdiq etməlisən. Beşincisi, necə ki Peyğəmbər sallallahu aleyhi ve sellem ibadət eləyib, sırf onun kimi ibadət etsən. Allah'a ibadet edeceksen düzdür. Necə ki Peygamber sallallahu aleyhi ve sellem ibadet edip sırf onun kimi ibadet etsen. Eğer sen Muhammed'den Resulullah deyirsen, həqiqətən Muhammed Allah'ın elçisi deyirsen, şahadet getirsen ve bu beş şeye riayet etmelisin.